Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Məmməd Uğnası Rəcdəroğlu, 1-ci qrup Qarabağ 50, İsmail Rayonu Lağac Qəssəbə Rəcdəkəndi. 2018-ci ildə avqust ayında Naci Sahil Babayev İsmailə vətəndaşla qəbul zamanı mən də onun qəbuluna girmişəm. Və məlum mənzil məsələlərinə əlaqədar, problemin əlaqədar nazirə müraciət elədim. Və nazirə sual ünvanladım ki, bəs bu Qarabağ əlilləri evlə təmin olanda onlar üçün müəyyən şərait, hamam, tualet bilən şeylər tikilirmi? İstilik sistemi yaradılırmı? Suyu, həyətin kanalizasiyası da çəkilirmi? Deyir, hər bir əlil üçün olunur. Deyirəm, birinci qrup Qarabağ əlilləri, bəs nə üçün mənim üçün olunmayıb, xaric edirəm, mənim bu problemlərimi həll edin. Yəni, nazir mənim problemlərimi həll eləmək əvəzinə mənim məşğulluq istiqamətinə, birinci qrup Qarabağ əhli məşğulluq istiqamətinə yönəldi ki, get məşğulluqda iştirak edə, pəs sənin üçün təsərrüfat, ailəvi saxlamaq üçün mal heyvan veriləcək. Yəni, məşğulluqdan çağırdılar İsmail rayon şöbəsindən getdim. Orada haradasa bir 10-12 dəfə, 13 dəfə məşğulluğa getdim, kurs keçdim, nə məlum, amma bilir bunu. Və üstündən ay keçəndən sonra 4 dəfə məni həmin malların verilməsi üçün rayon müəssisəsinə dəvət elədilər. Yəni, bu elə bir mallar verilir ki, o malların adam aldığı, onun üçün yemə, arpaya, nə bilim, onu yemləmək üçün verdiyi pula hayfı gəlir ki, bu heyvandan heç bir təsərrüfat əldə edəmək olmaz. Və mən atqaz elədim, o malları götürmədim. Və indi mən bu haqsızlığı dövlət başçısına İlham Əliyevə bir müraciət edirəm. Bu ölkədə nə qədər bu ədalətsizlik, haqsızlıq, bu rüşvətxorluq, bu oğurluq bu dövlətdə nə qədər davam edəcək? Mən birinci qrup Qarabağ eləm, mənim müalicəyə ehtiyacım var. 27 ildir mən bu heç vaxt dövlət hesabına bir dəfə müalicə olunmamışam. Nədən mənim 4 dənə övladım tikilən ev 37 kvadrat 6 nəfər ailə üzvü üçün. Həmin evin hamamı, tualeti, heç bir şey yoxdur. Bura süsü. Hörmətli dövlət başçısı. Nədən mən 4 ildir 4000 manat krediti ödəyə bilmirəm? Müharibədə əlil olmuş, şəhid olmuş insanlar acınacaqlı durumda yaşayırlar. Fərarilər isə həmin nə bilim, bunların hesabına kef çəkirlər. Hörmətli dövlət başçısı. Nədən bu qədər ədalətsizlik?